Qorxunun çox qəribə bir xüsusiyyəti var. Bir qorxu ikinci qorxunu gətirir. 7 yaşım var idi. Atama dedim ki, məni apar qoy Yunan Romaya, orada sinif yoldaşım güləşə gedir. Məsələn, getdim güləşə və güləşə gedəndə orada bəzi fənlər var. Mən ondan dəhşət qorxurdum. Orada bir dənə fən var. Gəlirsən, rəqibi götürürsən, üstündən atırsan. Mən həmişə deyirdim ki, mənim boynum sınacaq. O fənni mən işləmirdim. Sonra bedro fənni var idi. Bedro atır səni yerə və yıxılır sənin döş qəfəsinə. Mən deyirdim, bir gün mənim bu döş qəfəsimi bunlar sındıracaqlar və bu qorxudan bu iki fəndən mən uzaqlaşırdım. Vertuşka işləyirdim, yüngül belə yeri yıxmalar. Bizim bir dənə müəllimimiz var idi, belə aqressiv, ancaq doğrudan uşaqları sevən. O dövrün valideyni də, müəllimi də sevgini başqa cür göstərirdilər. O dövrün sevgi belə təmiz gəlirdi, qışqıra bilərdi sənin üstünə. Sən müəllimdən incimirdin, travma da yaşamırdın. Çünki mən bilirdim ki, bu ən çətin anımda, məsələn, orada olurdu ki, böyük uşaqlar bizim üstümüzə gələndə bu müəllim özünü atırdı onların qabağına. Mən deyirdim, yox, bu bizi sevir. Orada mənim üstümə qışqırırsa, bu deməli mənim xeyrimi düşünür. Bu müəllim məni çağırdı. Mənə dedi ki, bu fəndə niyə işləmirsən? Mən də dedim ki, belə işləyirəm dedi. Dedi, hə, yaxşı. Bütün orada uşaqları yığdı. Dedi ki, hamınız buna bedronu atacaqsınız. Bütün nə qədər uşaq var idi, çəkisi məndən aşağı olan, məndən yuxarı olan, hamısı 20-30 dənə mənə bedronu atdılar və artıq mən bir əzilmiş bir vəziyyətdəyim və 20-30-cu bedroya yaxın döş qəfəsim sınacaq fikri mənim beynimdən getdi. Artıq o qədər yıxılırsan. Boynu üstə düşdüm, qolu üstə düşdüm, sinəsi üstə düşdüm. O qədər qeyri-adekvat formada məni yıxdılar ki bunlar. Ondan sonra bu qorxu getdi mənim canımdan. Qorxunun üzərinə getmək lazımdır və qorxunu açmaq lazımdır. Uşaqda da bu cürdür. Ondan sonra qorxu gedir. Yəni nə qədər bunu bastırırsansa, bu adam qorxaq böyüyəcək. Özü də